Gəldik çatdıq seçkiyə. Bugün artıq prezidentliyə namizədlər üçün sükut günüdür. Əslində, əsas prezidentliyə namizəd İlham Əliyev sükutu çoxdan elan edib. O, bütün bu seçki təşviqatı müddətində bir dəfə də olsun ekranda görünmədi, çıxış etmədi, miting keçirmədi, müsahibə vermədi, suallara cavab vermədi, heç vətəndaşlarla, seçicilərlə görüş keçirtmədi. Onun bu seçki təşviqatı müddətində verdiyi yeganə müsahibə Rusiyanın İtartas agentliyinə oldu. Və burada seçim də böyük maraq kəsb edir. Belə ki, İtartas Rusiyanın dövlət agentliyidir və Azərbaycanda Azərtacı kim oxuyursa, Rusiyada da eləcə, yəni prezident və onun yaxın komandası. Bu nədən xəbər verir və Rusiyanın yanında, Rusiya Kremlin yanında bu cür reverans edən prezidentliyə namizəd nəyə görə öz seçicisi qarşısında hesabat verməyə lüzum görmür, nəyə görə öz mətbuatına müsahibə vermir? Yəni, heç olmazsa seçki təşviqatı imitasiya etməyə belə cəhd göstərir. Burada səbəb çox sadədir, ondan doğrudan da o sizin səsinizi almağa can atmır və sizin dəstəyinizə ehtiyac görmür. Amma xarici ölkələrə baxanda biz çox gərgin seçki təşviqatı dönəmi görürük ki, prezidentliyə namizədlər sözün əsl mənasını huşunu itirənə qədər görüşlər keçirirlər, çıxışlar edirlər, hətta ən son anadək qərar verməmiş adamların, seçicilərin səsini qazanmağa çalışırlar. Və əliyyə xüsusda bu seçki müddətində, təşviqat müddətində verilən vədlər də çox vacibdir. Amma təəssüflər olsun ki, biz Azərbaycanı bunların heç birinin şahidi olmadıq. İlham Əliyev heç bir vəd vermədi. Seçki vədləri xalq qarşısında, seçici qarşısında bir hesabatlılıq deməkdir. Belə olanda adamlar qəfil devalvasiya oyamırlar, tarif şurası qiymətləri onlar yatarkən gecə qaldırmır. Prezidentin fərmanları isə bir adamın istəyi yox, söz verilən seçki vədlərinin icrası olur. 7 ildə sizin nə gözlədiyini anons etmək üçün, vəd vermək üçün ən ideal dönəm məhz seçki təşviqatı dönəmidir ki, o artıq başa çatdı və bizə bunların heç biri deyilmədi. Məsələ burasındadır ki, bu sualların soruşulmadığı, aşkarlığın olmadığı qapalı cəmiyyəti idarə etmək daha asandır. Prezidentliyə namizəd İlham Əliyevin bugün nümunə üçün bir dənə də müsahibə verməməsi, vəd verməməsi onu göstərir ki, ölkədə ictimai rəy sıfır səviyyəsindədir. Bu deməkdir ki, prezident özünü cəmiyyətdə hesabatlı hiss etmir və ölkədə onu hesabatlı edəcək instansiya, qurum, sistem yoxdur. Əgər o ölkənin həyatında ən vacib hadisə olan prezident seçkiləri dönəmində hesabatlı özünü cəmiyyətdə hesabatlı saymırsa, bu deməkdir ki, o heç vaxt hesabatlı olmayacaq və ondan heç nəyin hesabatını soruşa bilməzsiniz. Və bu mühit təəssüf ki, növbəti 7 ilin ən dürüst anonsudur. Xalqımızın rifahı üçün mən əlimdən gələni əsirgəməyəcəyəm. Doğma. Azərbaycan dünyanın o ölkələrindəndir ki, seçki günündən əvvəl də nəticəni söyləmək olar. Çünki həlledici olan seçici səsi deyil. Əvvəlki 3 seçkiyə baxıb, 11 aprel seçkisinin nəticəsini də proqnoz etmək çətin deyil. 2003-cü ildə Heydər Əliyevin ölümündən sonra keçirilən və azad seçki mühitinə ən yaxın olan seçkidə İlham Əliyev özünə 76,8% səs götürmüşdü. 2008-ci ildə 87,34%. ATƏT müşahidəçinin təbirincə 58% pozuntu və saxtalaşdırılma olan 2013-cü il seçkilərində isə 84,55%. 11 aprel seçkisinin də azından 85-88% civarında olacağını ehtimal etmək olar. Ən az ona görə ki, bundan daha az prezidentin populyarlığının aşağı düşməsi kimi görünə bilər. Siz sual edə bilərsiniz, madam seçkidə qalib gəlmək üçün 50% yetərlidirsə, eləsə nəyə görə belə yüksək nəticələr? Müstəqil Azərbaycanın 27 illik tarixində prezident seçkilərində yalnız Əbülfəz Elçibəy 50%-dən biraz çox, 60,9% səslə qalib gəlib. Görünür, avtoritar rejimlər yüksək faizlərlə nümayiş etdirmək istəyirlər ki, xalqın əksəriyyətinin dəstəyi ilə seçilən liderlərdir və onlara qalib gəlmək mümkün deyil. Məsələn, seçkilərin mütəmadi olaraq saxtalaşdırıldığı Türkmənistanda prezident seçkilərində favorit rəqəm 97%-dir. 2017-ci il seçkisində də prezident Qurbanqulu Berdiməhəmmədov 97,69% və ya təxminən 98% səsi özünə götürdü. Qalan 2% isə digər 8 prezidentliyə namizədlərə yazdı.
Lakin seçkinin nəticəsinin 90%-dən çox olması hələ o demək deyil ki, bu seçki saxtalaşdırılıb. Məsələn, qonşu Gürcüstanda 2003-cü ildə Mikhail Saakashvili 96% qələbə ilə seçkini başa vurmuşdu. Bu, Çəhrayı İnqilabdan sonra idi və Saakashviliyə Saakashvilinin populyarlığı xüsusilə yüksək idi və bu seçki ilə eyni zamanda Gürcüstan xalqı Sovet mirasına son qoymuş və yeni demokratiya cığırına, yoluna qədəm basmış oldu. Yeri gəlmişkən, elə həmin ildə 2003-cü ildə Azərbaycanın da belə bir şansı, imkanı vardı. Lakin xatırlayırsınızsa, Azərbaycan Sovet mirası ilə vidalaşmaq əvəzinə hakimiyyət Ata Əliyevdən oğul Əliyevə ötürüldü. Yaranmış iqtisadi sabitliyi qorunub saxlamaq və bu istiqamətdə irəliləmək. Mən hansısa kəskin hərəkətlərin tərəfdarı deyiləm. Hesab edirəm ki, hər şey gərək tədricən həyata keçirilsin. Səhhəti yaxşıdır, müalicə davam edir. Qayıtma barəsində müxtəlif təkliflər var. Bilirsiniz ki, bir neçə gün bundan əvvəl prezident Bakıya qayıtmaq istəyirdi. Yalnız sonra bəzi yeni mənələr aparmaq üçün məsləhət oldu ki, orada qalsın. İnanıram ki, yaxın gələcəkdə vətənə dönəcək. Biraz əvvəl adını çəkdiyim Şimali Koreyada bugünkü vəziyyət heç də bir gün ərzində baş verməyib. O da illərlə repressiyanın artması və avtoritarizmin güclənməsi və nəhayət totalitarizmin bərqərar olması ilə nəticələnib. Gəlin, biz əvvəlki seçkilərlə indiki seçkilərin arasındakı fərqi müqayisə edək. Bu 5 il ərzində Azərbaycanda vəziyyət yaxşı yox, pisə dəyişib. Vətəndaş cəmiyyəti, müstəqil mətbuat demək olar ki, sıxışdırılıb, aradan çıxarılıb. Və təsəvvür edin ki, bəs elə isə növbəti 7 il sonra nə olacaq? 14 il sonra nə olacaq? 21 il sonra nə olacaq? Bayaq Şimali Koreyanın adını çəkmişdim. Orada prezident hər 10 ildən bir seçilir və nəyə görə özünə əziyyət versin ki, son prezident seçkilərində 2014-cü ildə Kim Jong-un 100% səs toplamışdı. Təsəvvür edin, 100%. O ölkədəki aclıqdır, adamların bir illik gəliri $1,800 təşkil edir, korrupsiyadır, rüşvətdir, xroniki problemlərdir. Amma Cənubunda isə, Cənubi Koreyada isə bu həftə demokratik yolla seçilən prezident 24 il həbsə göndərildi. Nəyə görə? Çünki o, vəzifə başında olarkən korrupsiyanın yer almasını mümkün etmişdi. Odur ki, deməyin ki, hər xalq öz liderinə layiqdir. Baxın, bir millət, eyni dil, eyni din, eyni mədəniyyət, lakin iki fərqli dövlət. Ona görə bugün Şimali Koreyada adamların illik maaşı $1,800, amma qanunun ali olduğu Cənubi Koreyada isə $32,000-dır. Baxın, Cənubi Koreya çiçəklənir, böyüyür, onun iqtisadiyyatı dünyada 12-ci ən böyük iqtisadiyyatdır. Şimali Koreya isə dünyadan təcrid olmuş qapalı bir cəmiyyət və tamamilə bütün qapalı cəmiyyətlərə məxsus olan xroniki problemlərdən, korrupsiyadan, rüşvətxorluqdan və böhrandan əziyyət çəkir. Beləliklə, seçkiyə cəmi bir gün qalır. Bu seçki 6 ay əvvələ yox, arxa tarixlə keçən illə 2017-ciyə təyin olunsaydı da, yəqin ki, nəticə elə eyni olacaqdı. Seçkiyə gəlməyənlər də, ölkədə olmayanlar da, bu dünyada olmayanlar belə seçkidə səs vermiş olacaqdılar. Odur ki, bugün bizim özümüzə verməli olduğumuz sual fərqlidir. Biz Şimali Koreya olmaq istəyirikmi? Buna layiqikmi? Yoxsa hüququmuzu tələb edib Cənubi Koreya olacaq? Çünki bu həftə Koreyanın təcrübəsi sübut etdi ki, hər bir xalq diktatura da qura bilir və qanunun hamı üçün ali olduğu demokratiyadır.